Yasamal rayon ərazisində səkilərin öz başına necə gəldi zəbt edilməsi davam edir. İndi də rayonun ən gözəl və işlək yerlərindən olan Hüseyin Cavid prospektinin səkiləri yöndəmsiz qoyulmuş köşklər market soyuducuları ilə zəbt edilir. Tribuna infoya problemini danışan sakin bildirib ki, hər ötən gün səkilər daha da daraldılır, gediş-gəliş çətinləşir. Mağazalar yolun ortasına qədər mal düzür, köşklərin isə yanına 5-dən çox soyuducu yığılır. Sakinlər bildirir ki, yeni ilin yaxınlaşması ilə əlaqədar yolka ağacı, bayram bəzəyi satan mağazalar bütün səkiləri zəbt edib. Şikayətçinin sözlərinə görə yöndəmsiz qoyulan köşklər həm də səkini daraldır, həm də uşaq arabası, əlil arabası üçün nəzərdə tutulmuş yolu bağlayıb. Sakinlər aidiyyatı qurumların tədbir görməsini tələb edirlər.